На эту улицу. Bu küçəyə. На этой улице. Bu küçədə. С этой улицы. Bu küçədən. Məsələn, taksiyə oturmusunuz, deyirsiniz. Мне нужно на эту улицу. Mənə bu küçəyə lazımdır. O bu küçədə yaşayır. Он və yaxud она живет на этой улице. Onlar bu küçədən köçüblər. Они переехали с этой улицы. Əzizlərim, müəllim yanına getmədən sadəcə ikinci kitabımı əldə edərək gündəlik istifadə etdiyiniz cümlələri artıq rus dilində də rahat şəkildə deyə biləcəksiniz. Sadəcə aşağıda qeyd elədiyim WhatsApp nömrəsinə kitab əldə etmək istəyirəm cümləsini yazmaq kifayət edir. Daha çox fayda əldə etmək istəyirsinizsə, tamamilə pulsuz. Axşam saat 12-də mütləq onlayn dərsimizə qoşulun canlı yayımlarda və daha çox fayda əldə edin.